Səhər saatı. Sabahınız xeyir dəyərli dinləyicilər, eləcə də izləyicilər, səhər saatını dinləyirsiniz. Mən Xanlar Mehtevin təqdimatında CBC FM Azərbaycan yazmaqla Facebook'dan, eləcə də YouTube'dan bizi canlı izləyə bilərsiniz. Bugün Gilavar Fotoklubunun idarə heyətinin sədri Rəşad Mehdiyev qonağımızdır. Sabahınız xeyir Rəşad. Salam, hər vaxtınız xeyirli olsun. Necəsiniz? Yaxşıyam, çox sağ olun. Saat 7 olmamış buradaydım. Bəli. öz ad günündə. Ad günündə. Təbrik edirəm sizi. Çox sağ olun. Təbrik edirəm. 100 yaşayın, sağlam yaşayın. Rəşad, həqiqətən də möhtəşəm işlər görmüsünüz. Və demək olar ki, foto və fotoqrafları bir araya yığan şəxslərdən biri düşünürəm ki, elə birincilərdənsiniz ki, çünki bu qədər fotoqrafı öz ətrafınıza yığıb və təşkilat olaraq fəaliyyət göstərir və həmin fotoqrafların dərdini ən yuxarı instansiyalara çatdırırsınız. Çox sağ olun o minnətdən dəvətiniz üçün. Bu Gilavar Fotoklubu dekabrın 1-i 2017-ci ildə təsis olunub. Həmin dövrdə biz qərar gəldi ki, Azərbaycanda fotoqraflarını bir araya gətirək və ölkəmizi dünyaya fotolar vasitəsi çıxardaq və onların fotoqraflarımızın inkişafına dəstək göstərək. Bu da nədən irəli gəlirdi? Mən və bir neçə fotoqrafımız beynəlxalq foto müsabiqələrdə, sərgilərdə iştirak edirdilər və hər dəfə biz bunu görürdük, belə deyək, rəqabət yox idi və məsələn sərgilərdə və kataloqlarda çapılanda yalnız eyni adamları görürdük və düşündük ki, bu artıq hər dəfə eyni adamdan olması yaxşıdır, amma daha çox Azərbaycan adının hallanması daha yaxşı olar, bəli. Və ona görə də peşəkar bir fotoqraf, tanınmış fotoqraf Nəzəfov. Oradan da salamlayırıq Dilavər müəllimi. Bir yerdə qərar gəldi ki, bir təşkilat yaradaq, 2017-ci ilin sonları idi və düşündük nə ad qoyaq və elə bir ad olmalıdır ki, həm dilə yatımlı olsun, həm istənilən dildə yazılmalı olsun. İlk bizə aid olan söz olsun və adını da Gilavar qoyduq, Gilavar Fotoklubu və 2017-ci il dekabrında təsis olundu. Və başladıq fəaliyyətə. Bir müddətdən sonra artıq beynəlxalq foto müsabiqələr keçirməyə başladıq və bizim keçirdiyimiz foto müsabiqələrin adları da belə ölkəmizə uyğun oldu. Azərbaycan Fotosalon, Bakı və bu istiqamətdə. Bugünə qədər biz də 20-dən artıq yerli və beynəlxalq foto müsabiqə keçirmişik. Əksəriyyəti də beynəlxalq olub və daha çox ondan sonra artıq biz foto müsabiqələrlə başladıq. Bir neçə ildən sonra başladı ki, artıq başqa bir layihələr həyata keçirmək lazımdır və birinci olaraq virtual sərgilər hazırladıq pandemiya dövründə. Bəli, elə ona toxunacağıq. Pandemiya dövründə siz demək olar ən aktiv qeyri-hökumət təşkilatlarından idiniz. Yəni nə vaxt baxırdın Facebookda Rəşad foto sərgi, foto girib daxil olub buradan izləyə bilərsiniz. Otaqlar düzəltmişdiniz hələ onlayn olaraq. Yəni çox möhtəşəm işlər görürsünüz. O vaxtda evdə qal, evdə şüarı var idi. Biz ona qoşulduq. İlkin olaraq nə qədər vaxt keçdi, nə tez İlkin olaraq da həmin dövrlərdə hamı çalışa bilmirdi. Bəziləri evdən çalışırdı, bəziləri isə artıq baxmayaraq ki, pandemiya dövrüdür, maskalı şəkildə çıxmalıdır, işə çıxmalı idi və həmin dövrdə çalışan o media qurumlarını həm fotoqraflar, həm jurnalistlər, həm videoqraflar, eyni zamanda mətbuat katibləri də var ki, məcburlar artıq işə çıxsınlar. Onlarla bağlı bir sərgi elədi, virtual sərgi. Uğurlu oldu, çox uğurlu oldu və biz onun davamı kimi həmin dövrdə çalışan fotoqrafların çəkdiyi fotolardan ibarət ikinci virtual sərgini yaratdıq. O da maraq doğurdu və ondan sonra artıq başqa bir təşkilatlar da həmin o sistem üzərində sərgilər yaratmağa başladılar. Bu bizi xoş idi ki, yəni bu ən azı təşəbbüs sizdən gəldi və həqiqətən yaxşı bir örnək götürdülər. Bəli, ondan sonra artıq biz digər layihələrə başladıq və 2021-ci ildə artıq biz müxtəlif layihələr oldu. Onlardan məsələn bəzən olur ki, biz yardım kampaniyaları edirik. İlk yardım kampaniyası məsələn 2020-ci ildə Qarabağ Ticarət Fonduna fotoqraflar adından Gilavar Fotoklubu təşəbbüs göstərdi. Sırf Azərbaycan fotoqraflarından biz onu təqdim elədik və ondan sonra Türkiyədə zəlzələ baş vermişdi bildiyiniz kimi. Orada biz yenə də fotoqraflar Gilavar Fotoklubu olaraq təşəbbüs irəli sürdük və həmin o dəstək göstərdi. Bundan başqa sosial layihələrimiz də olub. Birinci sosial layihəmiz deməli fotoqrafların sənəti ilə bağlıdır. Sənətə diqqət və vergisini çək belə bir layihə idi. Çünki fotoqraflar hər zaman çəkirlər, çox gərgin çalışırlar və
məhz o saatlarla, o günlərlə o yuxusuz qalırlar, yəni fotolar çəkməyə və fotolar işləməyə, bəli. Və ona görə biz o sağ olsun yeni klinikaya müraciət elədik və onlar o təbii ki o da o hər bir şey o da o yeni klinikada pulsuzdur, çox sağ olsun dəstək göstərdilər, amma onlar növbəsiz keçirdilər və təxminən 30-a yaxın o fotoqraf o müayinəni keçdilər. Hətta bəzən olur ki, hamı bəziləri deyir ki, mən sağlamam, amma ora gedəndə görür ki, hansı bir o xəstəliyi var daxili, amma hələ özü büruzə verməyib, onun vaxtında qarşısını aldılar. Buna en azından biz o fotoqrafların qayğısına qalmağa çalışdıq. Və keçən il biz o fotoqraflar arasında Azərbaycan Respublikasının o Gənclər və İdman Nazirliyi, eyni zamanda Azərbaycan Oxatma Federasiyası birgə o kamanı oxatma yarışı keçirdi və müsabiqə keçirdi və qaliblər də oldu. Maraqlı bir o yarışma idi və çalışırıq ki, o daha da şey olsun. Bu il də çalışırıq ki, yenə də başqa bir hansı bir istiqamət üzrə sosial layihələr keçirək. Ondan başqa əsas bizim o layihələr arasında qrant layihələr də var. Birinci bizim qrant layihəsi mərkəz olaraq olan bağlı idi və onunla bağlı biz o maarifləndirici bir o qısa metrajlı film çəkmişdik. Daha sonra isə bizim o bir layihəmiz, ikinci bizim layihəmiz mina qurbanlarına bağlı idi. O minadan zərər çəkən insanların fotolarını çəkmək, həmin o layihə çərçivəsində o foto sərgilərin təşkili, eyni zamanda qeyd edilən kimi yenə də burada da o maarifləndirici video çaxların çəkildi və həmin o foto şəkillərdən ibarət elektron şəkildə foto kitab hazırlandı. Elektron şəkildə foto kitab hazırlanıb. Burada nələr var? Həmin layihə çərçivəsində biz mina qurbandan zərər çəkən insanların fotolarını çəkmişdik və həmin o fotolar olduğu kimi, yəni çılpaqlığı ilə biz onu göstərmişdik. Həmin orada bəzən olur ki, gün ərzində biz bir neçə mina oradan zərər çəkən insanların o görüşü keçirirdik. Bəzən oldu razılıq verirdilər, bəzən vermirdilər. Çünki onlar həssas qrupa aid olan bir insanlardır. Və hər gün eyni zamanda bunlarla bir ünsiyyətdə olmaq insanın həm psixoloji hazır olmalıdır buna, həm mənəvi hazır olmalıdır. Çünki bir var, kiməsə bir dəfə görürsən, gün ərzində bir neçə dəfə və onların o həmin an düşdüyü anı təzədən biz onlar yaşadırdıq və danışırdılar və biz o həmin o mətnləri də biz həmin o qeyd eləyirdik, həmin o kitabda. Eyni zamanda onların o həm öz fotoları, həm həmin hansı hissəsini itiriblərsə, bədən üzvlərinin və həmin hissələri daha qabarıq, çılpaqlıq şəkildə göstərirdi. Eyni zamanda həmin o foto kitabda statistika, yəni son 91-ci ildən bugünkü günə qədər olan mina düşən insanların sayı və uşaqların, yaşlıların, qadınların hamısının sayıları göstərilib və eyni zamanda Vətən müharibəsi bitəndən sonra noyabrın 10-dan ta 2024-cü ilin dekabrın sonuna qədər olan mina düşən insanların xronoloji ardıcılığıyla siyasi verilib. Bu təəssüf olur ki, bu say 390-a yaxındır, amma həmin o bir şey var ki, biz orada təkcə insanlar deyil, hətta minaqdan bir it var, onun da adı qeyd olunur, çünki o da canlıdır. Bəli, canlıdır, həm də iş prosesində mina düşüb, özü həlak olsa da ona yəni kinoloqu xəsarət almışdı. Bəli, o da mina axtaran zaman bu xidmət vəzifəsini yerinə yetirən həlak olan bir canlıdır. Mina qurbanlarının sayı layihəsi Çexiyada oldu. Bu çox böyük səs-küy doğurdu. Hətta erməni mətbuatı utanmaz, arsız bir şəkildə təzədən götürüb sizdən yazmışdı. Bəli, biz bu layihəni başlayan zaman məsuliyyətli şeydir. Birinci başlayanda biz biraz çətinlik çəkirdik ki, bu layihəni baş tutacaq, yoxsa yox. Çünki o insanlarla danışmaq biraz həssas mövzular idi. Çox bəzən olur ki, bir insanla 3 dəfə, 4 dəfə danışırdıq ki, razılığa salaq. Bəzən olur ki, razılıq verirdilər, biz həmin məkana gedirdik, razı olmurdular. Ölkənin müxtəlif istiqamətlərinə biz gedirdik və çalışırdıq ki, bu fotoları çəkək. Və artıq 50-dən artıq insanın fotosunu çəkəndə biz biraz rahat olduq ki, bazamız var. Bəli, artıq nəsə biz ən azından 20 fotodan ibarət nəsə bir sərgi eləyə bilərik. Amma layihənin sonuna qədər artıq bu rəqəmlər bölməyə başladı və bizə də düzdür, statistik cəhətdən xoş olmasa da, amma artıq bazamız olduğuna görə bizə biraz rahat idi və ondan sonra artıq biz
layihədə nəzərdə tutmuşduq ki, bu qədər foto olacaq, amma təkcə biz Avropa 20 foto apardıq və orada biz onu sərgilədik. Çexiyanın mərkəzi meydanlarında 2 mərkəzi meydanı idi. İnsanların həm yerli sakinlərin, həm Avropalı, həm digər xarici turistlərin ən çox toplaşdığı və gəlib getdiyi bir ərazilər idi. Həmin ərazilər biz icarəyə götürdük 2 gün ərzində müxtəlif yerlərdə və 20 ədəd fotonu 80-60 ölçüdə böyük, təxminən 1 metr olan bir fotolar idi və 20 ədədi tam küçə boyunca hamısını düzdük və orada həm Azərbaycan Respublikasının dövlət bayrağını və Zilava Fotoklubunun bayrağını da yerləşdirdik, bəli, və insanlar gəlməsində baxırdılar, ən azı bayraqları görürdülər, bilirdilər hansı ölkədir və ilkin olaraq az insanlar baxırdı və daha saatlar ötdükcə o sərgi baxımdan sayı get-gedə artırdı və 2 gün statistikasını nəzərə baxanda minlərlə insan bu sərgiyə baxıblar. Nə qədər insana biz ingilis dilində məlumatlar vermişdik, həmçinin həmin fotoların üzərində Mina qurbanlarının qısa hekayəsi də qeyd olunmuşdu ki, necə olub, necə baş verir və onlar da oxuyurlar, dəhşətə gəlirdilər, dolar şəkillərini çəkirdilər, statistik məlumatları da verirdilər və sağ olsun yerli mətbuat da bu çox böyük dəstək göstərdi, eyni zamanda CBC kanalı da dəstək göstərdi, rus dilində bunu məlumatı verdi və bir neçə gündən sonra, artıq sərgidən sonra, bəli, bir araşdırma aparırdıq və təsadüfən axtarış zamanı bir erməni saytında vaxtın bizim haqqımızda məlumat gördük və sonra daha sonra onların mediası axtarmağa çalışdıq və gördük ki, bizim haqqımızda bütün erməni mətbuatında qeyd olunub və qeyd olunmuşdu ki, Azərbaycan mina propagandası aparır, yəni vəzi dəhşətə gəlmişdir. Bəli, yəni artıq başqa bir etapa keçib, sırf artıq fotolarla göstərir bunu və təbii ki, artıq foto bir faktdır, yəni fotonun qarşısında bir söz deyə bilmirlər. Ona görə də bizə də bir tərəfdən xoş idi ki, biz artıq bu layihə ilə səs sala bilmişik, onlara təsir göstərə bilmişik və o da həm bizim adımız, həm mənim adım, həm Zilava Fotoklubunun adı, eyni zamanda həmin donor təşkilatlarında da qeyd olunmuşdu. Baxmayaraq ki, onların dilləri və əlifbası fərqlidir, amma bizim həm mənim adım, həm təşkilatın adı bütün tanıdığımız latin qrafikasında yazılmışdı və buraya insanlarda daha çox ada görməsinə şərait yaradırdı. Amma biz bunu dayanmırıq və çalışırıq ki, bu ildə bu sərgiyə davam edək və daha başqa bir ölkələrdə. Məsələn, hansı ölkələrdə, nə tip ölkələrdə davam edəcəksiniz? Avropanın qərb ölkələrində əsasən hansı ki, beynəlxalq təşkilatlar, Avropa Şurası, Avropa Birliyi, Avropa Məhkəməsi yerləşdiyi bir bəli, həmin o ərazilərdə o da həm beynəlxalq təşkilatlar olduğuna görə biz çalışırıq, eyni zamanda insanlar daha çox turistlərin daha çox olduğu yerlərdir və orada da biz çalışırıq ki, necə tutmuşuq, açıq hava şəraitində olsun, daha çox insan görsün. Baxmayaraq ki, təhlükə də ola bilər, çünki ümumiyyətlə Çexiyada onunla rastlaşdınızmı? Rastlaşmadıq, amma demək bizə xəbər alınmışlar ki, yenə hazırlıqlı olun. Çünki orada biz necə açıq meydan idi, orada polislər də yox idi, amma deyirlər ki, orada gizli polislər var, amma hər ehtimala qarşı, yəni bir vaxt istərsən polisi görəndə adam çəkilə bilir, amma orada o görməyəndə hər an gəlib kimsə sənə nəsə eləyə bilər, yaxud da şəkillər korlaya bilər, sənin digər avadanlıqları vurub sındıra bilər. Yəni biz də orada 2 nəfər idi və nəsə bir şübhəndə biz də kütləyə çatdıra bilməzdik nəsə müqavimət göstərməyi. Amma yenə də biz bunu nəzərə alıb, göz qabağına alıb getmişdik və təbii ki, bunu ölkəmiz üçün, dövlətimiz üçün bunu dünyaya göstərmək üçün və az da olsa öz tərəfimizdən töhfəmizi verməyə çalışırdıq. Mən bilirəm ki, növbəti layihəniz Qarabağ və Şərqi Zəngəzurda olan irsimiz, tarixi mədəni abidələrimiz, tikililərin foto çəkilişi ilə bağlı olacaq və Novruzda da səfər olacaq. 10 günlük tətildən istifadə eləyərək siz də gedirsiniz ora çəkiliş eləməyə, işləməyə. Bu da növbəti qrant layihəmizdir. Mədəniyyət Nazirliyi tərəfindən bizə dəstək göstərildi. Burada Şərqi Zəngəzur və Qarabağda olan mədəni isarətlərimizi, eyni zamanda yeni tikilən müxtəlif yaşa obyektlərdə, məsələn, yeni təzə məktəblər tikilib, təzə mədəniyyət mərkəzləri var və onların da daxilində artıq, çünki baxmayaraq ki, müasirdir, bunlar da tarix kimi olsun. Ən azından bugün çəkilən 5 ildən sonra artıq
könəlmiş kimi olur və könəl fotodur. Bəlkə 50 ildən sonra artıq tarix olacaq. Ona görə bunu indidən də bu çəkmək lazımdır, saxlamaq. Və biz bunun çəkilişlərini həyata keçirəcəyik və daha sonra veb sayt hazırlayacaq. Həmin o fotolar veb saytda yerləşdiriləcək. O səfər inşallah Novruz bayramı çərçivəsində olacaq və orada səfərlər edəcəyik. Hamı Novruz bayramını qeyd edəndə biz də yəni iş başında olacağıq. Amma bir tərəfdən də xoşdur ki, yəni sən artıq Novruz bayramını işğaldan azad olan ərazilərdə və eyni zamanda iş başında həyata keçirirsən. Bu da bir özü bir tarixdir. 100% və həmçinin mən bilirəm ki, sizdə normalda belə öyrədirdiniz onsuz da, amma bir məktəb açırsınız. Bəli, bizim növbəti bir qanad layihəmiz Elm və Təhsil Nazirliyinin bir yerdədir və həmin foto məktəbdir, Gilavat Foto Məktəbi adlanır layihənin adı. Azərbaycanın ilk foto 1860-cı illərdə, 60, 61, 62 dəqiq tarixlə məlum deyil deyənə 60-cı illərin əvvəlləri qeyd olunub və 160-dan çox yaşı var ilk fotonun Azərbaycanda çəkilən ilk fotonun. Və buna baxmayaraq həmin dövrdən bu günə kimi ölkəmizdə nə foto məktəb, nə oyuna bağlı hər hansı bir böyük bir kurs və yaxud da ali təhsil məktəblərində sırf alicə ixtisas kimi belə bir fotoyla bağlı, sırf fotoyla bağlı olan tədris olunmur və fotojurnalistikada olur, amma o da fotojurnalistikanın tərkibində olan bir hansı bir dəstədir, sırf ixtisas kimi deyil və biz də çalışdıq ki, bu nəsə belə bir şey yaratmaq lazımdır. Çünki ən azından biz qeyd edədiyim kimi fotoqraflarımızı beynəlxalq arenaya çıxardırıq, dünyaya çıxardırıqsa, amma biz bunu hamısını özümüz öyrənmişik və kitablara baxa-baxa, jurnallara baxa-baxa və yaxud da YouTube vasitəsilə bəli. Amma bunun bir məktəbi olmalıdır, bir bazası olmalıdır. Bu layihə çərçivəsində biz peşəkar fotoqraflarımız tərəfindən gənc fotoya maraqlı olan insanlara biz cəlb edəcəyik ki, həmin onlara bu dərslər keçirilsin. Bu sırf tədris proqramı kimi olacaq və bir neçə aylıq dönəmdə, yəni bitən tələbələrə dərs keçəcəklər. Həmin dönəmi artıq sonuncu mərhələyə çatanda imtahan verəcəklər. Əgər kim imtahan verəcəksə, təbii ki, onlara sertifikat veriləcək ki, hər iki dənə bu kursu bitirib və fotoda anlayışı var. Və kimsə o imtahan verə bilməyəcəksə, yəqin ki, bir neçə ayını hədərə verib. Və biz də bunu çalışırıq ki, ən azından gələcəkdə artıq peşəkar fotoqraflarımız artıq təhsilli bazası olsun. Yəni bizdə artıq deyək ki, biz öz gücümüzə çalışmışıq digər mənbələr hesabına, amma artıq bilirsən ki, hansı bir məktəb var və həmin o məktəbdə onlara peşəkar bir insanlar, təcrübəsi olan insanlar dərslər deyəcəklər və onlar da öz biliklərini gələcək üçün istifadə edə biləcəklər. Bəziləri ola bilər ki, orada müəyyən istiqamətlər olacaq. Kim bilir, bəlkə böyük fotoqraflarımız sırf sabahdan yetişdi. Onu deyim ki, tutaq ki, bəziləri fotoqraf marağı ola bilər, sonra kənara qoya bilər, amma o dərsləri gələndə, marağı görəndə bəlkə foto istiqaməti üzrə onun arxasından gedə bilər. İmtahanlar necə olacaq? İmtahanlar yəni keçirilən dərslərlə bağlı olacaq. Yoxsa gəlib bir tapşırıq veriləcək ki, buranı çəkməlisən? Orada layihə çərçivəsində 2 mərhələdən olacaq. Yəni o tədris həm nəzəriyyə hissəsini, təbii ki, onların nəzəriyyə hissəsini öyrətmək lazımdır ki, daha sonra onlar məlumat doğrultusunda ki, tapşırıqları göndərsin və çalışacaq ki, biz müxtəlif qurumlara, təşkilatların tədbirləri olan zaman orada biz fotoqraflarımızı göndərək, artıq praktikada onu tətbiq eləsinlər və həmçinin digər fotoqrafları bələdiyyədə onlara qoşacaq ki, onlarla bir yerdə tədbirlər keçsinlər və onlar necə çəkirlərsə, ən azından bir təcrübə qazansınlar. Bəli. O imtahanları da biz nəzərdə tutmuşuq test üsulu ilə. Təbii ki, o nəzər hissəsinə imtahan edəcəklər. Eyni zamanda onlar çəkdiyi fotolar da qiymətləndirəcək. Sonda isə biz həmin o ən yaxşı fotolardan ibarət bir sərgidə keçirilməsi nəzərdə tutulur ki, həmin sərgi keçirilsin və onlar özlərində çalışsınlar ki, ən yaxşı fotolar çəksinlər ki, onların sərgisi olacaq. Bu artıq bugün biz bu ilə bağlı mətbuat açıqlama verəcəyik ki, verəcəksiniz indi verin. Yəni siz verişdə başlayır. Günorta vaxtlarında artıq press releasimiz yayımlanacaq. Qəbul prosedurunu biz elan verəcəyik və namizədlər öz CV-lərini, öz haqqında məlumatları göndərəcəklər və təbii ki, artıq orada dərs deyəcək insanlar onlar seçəcəklər. Çünki onlar artıq onların potensialını
görə biləcəklər ki, bunun potensialı var, yoxdur. Bəzən olacaq ki, hə o bir qeyd edelim ki, ödənişsiz olacaq deyənə hamı o müraciət edəcək, amma bizə əsas lazımdır ki, o keyfiyyət olsun. Yəni kəmiyyət yox, biz keyfiyyətə qaçırıq. O fotoaparatlar, avadanlıqlar özünüzdən olacaq, yoxsa ki özü ilə gətirilən? O kimin öz avadanlığı olsa daha yaxşı olar. Yəni çünki bizdə indi hələ ki o texniki cəhətdən bizdə o layihədə nəzərdə tutulmayıb, amma təbii ki o dəstəyə müəllimlərin özlərinin o fotoaparatları var, özlər onunla göstərəcəklər. Amma kimdə olsa daha yaxşı olar. Və təbii ki bunların hamısı nəzərə alınacaq. Ola bilər ki, bəli. Amma yenə də ola bilər ki kimsə o fotoaparatı olmaya bilər, amma fotoya marağı ola bilər. Məsələn, mən deyim ki, mənim fotoya hər zaman marağım olub, amma öz əvvəlki dövrlərdə təxminən 15 il, 16 il bundan qabaq fotoaparatım olmayıb. Kimdə görürdüm, çəkirdim, amma o şəkilləri sonra götürdüm. Həmin o fotolar müxtəlif sərgilərdə, yarışmalarda iştirak edirdi. Amma sonra öz fotoaparatım olunca daha çox üzərində çalışdım. Ona görə ola bilər ki, kimsə bəlkə o fotoaparatı olub, sonra satır və yaxud da sınıb eləyib, amma fotoya marağı var. Nələrsə var. Ona görə o təkcə kimin texnikası varsa ona üstünlük yox, amma daha çox fotoya marağı olan insanlar biz cəlb edəcəyik. Məsələn, burada hansı istiqamətdə fotolar çəkmək öyrədiləcək? Ekstrem jurnalistika olacaqmı? Konflikt jurnalistikası sahəsində? Yoxsa sadəcə nəzəriyyə olanlar bilindən sonra, bitəndən sonra artıq digər hissələr olacaq. Deməli, burada bədii fotoqrafiya, yəni bədii çəkilən fotoqrafiya, eyni zamanda küçə fotoqrafiyası, idman fotoqrafiyası, belə fotojurnalistika olacaq. Təbii ki, fotojurnalistika əsas bir qoldur belə o fotoqrafiyanın və eyni zamanda jurnalistikanın da qeyd edək. Yeri gəlmişsə onu da deyək ki, bu il Milli Mətbuatın 150 illiyidir və fotosuz deyək ki, jurnalistika heç çətindir, bəli. Olmaz, həqiqətən. Min söz danışmaqdansa bir şəkil görmək daha yaxşı. O çalışacaq ki, o foto studiya çəkilişlərdə o göstərilsin və təxminən 60-70 gəncin orada iştirakı və təlim keçməsinin nəzərdə tutulub və təxminən 5 ay ərzində onlara dəstək keçiriləcək. 5 ay? Bəli. 5 ay kifayət qədər bir vaxtdır, çünki bir yerdə təcrübəyə gedəndə yəni 5 aydan sonra artıq mütəxəssis olursan və tək çəkilişlərdə çıxırsan. Amma bunu yenə deyirəm ki, bəlkə bu bir başlanğıcı, bəlkə bir pilot layihədir. Gələcəkdə bu ilə bağlı çox istəyərdik ki, hər hansı bir ixtisaslar da olsun, amma belə deyək də, hər hansı bir ixtisasa başlamadı biz indi çox çətinliyə görə. Çünki bunun ən azından bunun bir ədəbiyyatı olmalıdır, tədris vəsaitlər olmalıdır, müəllimlər olmalıdır. Siz də artıq özünüz bu istiqamətdə bir məktəb qurursunuz ki, daha sonra bu istiqamətdə daha yuxarı instansiyalarda çıxış edəsiniz. Yəni sağ olsun ki, Elm və Təhsil Nazirliyi də bu istiqaməti bizə dəstək göstərdi və inanıram ki, bu layihəmizdə uğurlu olacaq və səs-səlan olacaq. Gilavar Xəzərdə də çəkib. Bəli, bizim gilavar sözü əslində o küləkdir, yəni dənizdən buraya əsən küləkdir, yəni qərb küləkdir və elə oldu ki, düşündük ki, dənizdə bir layihə eləyək və ilk layihəmiz adını belə qoyduq, dənizdə əsən gilavar və ilk layihəmiz hamının gördüyü, amma orada da fikir vermədiyi belə Bakı bulvarından, Dənizkənar Parkdan gördüyümüz bir adadır. Kəlmansaray adası və yaxud da tarixi Bayal adası dedilər, Bayal qalasının yerləşdiyi adası idi və artıq Xəzər dənizi suyun səviyyəsi azaldıqca həmin o ada üzərə çıxmağa başlayırdı və biz də qərara gəldik ki, daha doğrusu bizim idarətin üzvü Kərim Abbasov təşəbbüs ilə sürdü ki, bəlkə orada çəkiliş eləyək və biz də düşündük ki, niyə də olmasın, bu özü bir tarixdir, yəni 13-cü əsrə aid olan bir qalanın arasına getmək və düşündük ki, nədir ki, buradan burada da yaxın bir şeydir, amma təsəvvür edin ki, sadəcə olaraq bir oraya getmək üçün 2 ay yaxın bir prosedur getdi və yəni buradan bura dediyimiz yerə 2 ay çadırıq. 5 müxtəlif qurumdan biz icazələr aldıq, çünki ora strateji yox, ora deməli UNESCO tərəfindən Xəzərdə olan sahilyan adalar var və onun qorunan bir adadır. Baxmayaraq ki, yaxın ərazidə, amma UNESCO tərəfindən də qorunan bir adalar siyasətine daxildir. Onunla bağlı icazə alınmalıdır. Eyni zamanda bizim oraya getməyimizlə bağlı sağ olsun Fövqəladə Hallar Nazirliyi bizə şərait yaradıb, dalğıcılar verdi. Yəni asan bir yer deyildi. Ondan sonra həmin dənizə düşmək üçün dövlət sərhədinə icazə verməlidir. Çünki artıq biz ölkəni tərk eləmək kimi çıxır. Ona görə bundan başqa Xəzər dəniz gəmiçiliyi,
Dövlət Dəniz və Liman Agentliyi buna icazə verməlidirlər. Bəli, həm bu prosedurlar da biraz zaman alırdı. Çətin deyil. Yəni normalda biz də icazə alanda hansı bir formada çəkilişlər eləyəndə görürük ki, yəni bu sadəcə yəni 3 dəqiqəlik bir işdir də. Bunu niyə 2 aya, 3 aya düz deyil, indi o başa düşürəm. Yəni o siyahıya daxildir, belə. Amma ümumilikdə götürəndə də bir də görürsüz ki, həqiqətən də yəni bunu mən kənardan da çəkə bilərəm. Sadəcə bir xətti keçib buradan çəkməyim üçün. Amma onu istədiyim ki, yox, o biz necə olurdu? Ta ki biz bir quruma yazadıq, bilirik ki, məsəl üçün bununla bağlı falan quruma məsələn o qurum deyir ki, siz buna müraciət etmisiniz, digər qurumda var. Artıq o cavab gələnə qədər biz o digər qurumdan şeydir. Digər qurum təzədən bizə deyir ki, bəs siz o digər quruma da müraciət etməlisiniz. Və bütün qurumlardan o cavab gələndən sonra qaliblər ki, siz o hava şəraitinə almalısınız. Onunla bağlı siz artıq ekologiya şeylərsiniz ki, siz o hava şəraitinə bağlı məlumat almalısan ki, görürsən o, çünki biz necədir? Biz mülki belə şəxslərik, amma biz gedirik o hissəyə, hər şey ola bilər. Yəni sən o hava küləyi ola bilər, qayıq aşa bilər, baxmayaraq ki, o çox dayaz yer idi. Yəni biz o düşmüşdük, dizə qədər su idi. Amma hər bir şey ola bilər ki, onu o təhlükəsizliyi nəzərə alınır və digər məsələlər də ola bilər. O hamısı nəzərə alınır. Və ona görə də sonra düşündük ki, həqiqətən də yəni ki, yaxşı ki bu qurumlar bu hər bir şeyi bizdən o tələb edirlər və yaxud da ki o rəsmi şəkildə o yazışmalar gedir. Sağ olsunlar bütün qurumlar. Şərait yaradılırsa, onlar dəstək göstərirlər. Sadəcə biz operativlik cəhətdən həmişə jurnalistlər ümumiyyətlə vaxt itirməyə heç vaxt xoşlamır. Bəli, razıyam. Yəni heç vaxt xoşlamır, çünki saniyə bizim əleyhimizə işləyir. Amma nəticə odur ki, yəni icazə verildi. Yəni icazə verildi. O barədə demirəm. Ümumiyyətlə, hansı bir yerə gedəndə elə adı siz mətbuatda da işləyən vaxtı görürdük ki, gedirdi, deyirlər olmaz. Niyə olmaz? Ay qardaş, niyə olmaz? Elə də olur, bəli. Amma çox şükürlər olsun ki, biz təvəccühdən uzaq olsaq, bizim o məsələn təşkilatın, klubun adı da artıq belə brend olub. Belə brend kimi deyək belə və o ad gələndə artıq dəstək göstərirlər. Çünki bəzən olur ki, bir quruma bir dəfə biz müraciət etmişik, ən azından ilkin olaraq çəkinə bilərlər, amma ikinci dəfə, üçüncü dəfə eləyəndə görürlər ki, həqiqətən də bu istəyir, təşəbbüs göstərir, o çalışır, bu yaxşı bir şeylər göstərir və ona görə də biz sənə dəstək göstərirlər. Biz təbii ki, davam edəcəyik, amma həmkarım Ramil studiyadadır, Ramil xəbərləri çatdıracaq. Hər vaxtınız xeyir. Sabah xeyir. Важных событиях сейчас у России Səsimiz Qarabağdan gəlir. 3 dildə yayım. Operativ xəbərlər. Müasir və milli musiqilərin harmoniyası. Gündəmdə olan hadisələrin mütəxəssislərlə birlikdə analizi. Qarabağın səsi 102.7 FM. Hər vaxtınız xeyir olsun dəyərli dinləyicilər. Efirimiz xəbərlərlə davam eləyir. Studiyada Ramil Qasımlıdır. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva X-dəki hesabında Gəncə şəhərinə səfəri ilə bağlı paylaşım edib. Paylaşımda deyilir: Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva, qızları Leyla Əliyeva və Arzu Əliyeva martın 6-sında Gəncə şəhərinə səfər ediblər. Birinci vitse-prezident Mehriban Əliyeva, qızları Leyla Əliyeva və Arzu Əliyeva Gəncə şəhərindəki Şah Abbas və Hüseyniyyə məscidlərində olublar. Məscidin imamı İskəndər Məmmədov birinci vitse-prezidentə Şah Abbas məscidi barədə məlumat verib. Bildirilib ki, 2008-ci ildə prezident İlham Əliyevin təşəbbüsü ilə məsciddə bərpa və təmir işləri aparılıb. Qeyd edək ki, məscidə baxış zamanı burada müvafiq işlərin görülməsinə dair tapşırıqlar verilib. Martın 6-sında Gəncəyə səfər çərçivəsində birinci vitse-prezident Mehriban Əliyeva, Leyla Əliyeva və Arzu Əliyeva Gəncə şəhər Birləşmiş Xəstəxanasının perinatal mərkəzində olublar. Gəncə şəhər Birləşmiş Xəstəxanasının direktoru İlkin İsmailov Gəncə və ətraf regionlardan olan vətəndaşlara xidmət göstərən perinatal mərkəz barədə məlumat verib. Tibb müəssisəsindəki şəraitlə tanışlıq zamanı perinatal mərkəzə Heydər Əliyev Fondu tərəfindən küvəzlər,
printerlər və ultrasəs müayinə aparatı hədiyyə olunub. Yeni doğulmuş körpələri ziyarət zamanı analara fondun hədiyyələri də təqdim edilib. Azərbaycan Xarici İşlər Nazirinin müavini Yalçın Rəfiyev və bir sıra ölkələrin Bakıdakı səfərləri ilə iftar proqramı çərçivəsində bir araya gəlib. Bu barədə Türkiyənin Azərbaycandakı səfirliyindən bildirilib. Görüşdə Türkiyənin Azərbaycandakı səfiri Birol Akgün də iştirak edib. Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə Azərbaycan qadınlarını təbrik edib, ən xoş arzularını bildirib. Təbrikdə deyilir: Azərbaycan qadını tarix boyu şərəfli və müqəddəs ana adını uca tutmaqla müdrikliyi, işgüzarlığı, saflığı və mübarizliyi ilə keçmişimizə ən parlaq səhifələr yazıb. Dövlətçilik tariximizin şərəfli səhifəsi sayılan Azərbaycan Xalq Cumhuriyyətinin ilk qərarlarından biri olan qadınlara seçmək və seçilmək hüququnun verilməsi, cəmiyyətdə onların yerini, xüsusi hörmətə və nüfuza malik olduqlarını bir daha əks etdirir. İnanıram ki, bütün sahələrdə olduğu kimi ordu sıralarında xidmət edən və mülki işlərdə çalışan qadınlarımız bundan sonra da ölkə rəhbərliyinin etimadını doğruldacaq, göstərilən diqqət və qayğıya cavab olaraq vətənə, xalqa, dövlətə sədaqət göstərəcəklər. Sizə can sağlığı, ailə saadəti işlərinizdə uğurlar arzuluyuram. Bayramınız mübarək, əziz xanımlar. Azərbaycan Braziliyada keçirilən COP30 brifinqində qlobal iqlim tədbirlərini irəli aparmaq öhdəliyini bir daha təsdiqləyib. Bu barədə Azərbaycan Respublikasının Birləşmiş Millətlər Təşkilatı yanında daimi nümayəndəliyinin X-dəki rəsmi hesabında bildirilib. Qeyd olunur ki, Azərbaycanda keçirilmiş COP29 iqlim fəaliyyətinin irəliləyişində dönüş nöqtəsi oldu. Beləmdə COP30-a doğru irəliləyərkən biz bugünə qədər gətirən kollektiv səylərə hörmətlə yanaşırıq və bu kritik məqamda iqlim danışıqlarının növbəti mərhələsinə rəhbərlik üçün Braziliya rəhbərliyini dəstəkləməyə hazırıq. Sonda isə hava haqqında məlumatı təqdim edirəm. Havaya gəlincə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Cənub-şərq küləyi əsəcək, havanın temperaturu gecə 2-7 dərəcə isti, gündüz 12-17 dərəcə. İsti olacaq Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə ara bir duman olacaq. Şərq küləyi əsəcək, temperatur gecə 1-6 dərəcə isti, gündüz 13-18 dərəcə isti. Dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 10-15 dərəcə isti müşahidə olunacaq. Əziz dinləyicilər, sizə çatdıracağım xəbərlər bu qədər. Səhər efirimizi həmkarım xanlar davam etdirir. Diqqətiniz bizdə olsun. Sağ olun. Səhər saatı. Biz də davam edirik. Rəşad, sizə uğurlar arzuluyuruq və qarşıda qısa olaraq hansı layihələr var? 2 dəqiqə təxminən vaxtımız var. Təşəkkür edirəm. Qarşıda qeyd edəlim kimi bu il qrant layihələrdir. Onları həyata keçirəcəyik. Eyni zamanda fotograflarla bağlı sosial layihədə həyata keçirməyi planlaşdırdıq. Eyni zamanda bayaq qeyd etdiyimiz kimi Xəzərdə adalara da müəyyən bir adalara getməyə səfərlər planlaşdırdıq. Sadəcə olaraq yox, o icazə deyil. Eyni zamanda bilməlisən harada, koordinatları bilməlisən. Onu ətraflı adaqlı məlumat almalısan. Çünki o tanımadığımız adalardır. Hər bir şey ola bilər. O haqqda məlumat toplayırıq və ondan sonra artıq o digər prosedurda, rəsmiyyət prosedurunda keçirəcəyik. Bunları həyata keçirməyə düşünürük. Eyni zamanda qeyd edilmiş kimi o xaricdə foto sərgilərinin yenə də davam etdirilməsi. Eyni zamanda biz hər il beynəlxalq foto müsabiqələr keçirdik. Bu ildə ən azı 2 beynəlxalq foto müsabiqənin keçirilməsinə çalışırıq. Nəzərdə tutulub. Həmçinin biz müxtəlif dövlət qurumlarına birgə layihələr eləyirik və əgər yenə də bizə hər hansı bir çağırış olarsa biz dəstək göstərməyə hazırdıq. Məsələn, keçən il biz Amada ilə bir yerdə bir beynəlxalq bir tədbir oldu və biz orada
həm beynəlxalq foto müsabiqə keçirdik, olimpiyada ilə bağlı, sonuncu o Paris Olimpiyadasına bağlı və foto sərgi oldu. Və digər ondan əvvəlki dövrlərdə də olmuşdu. Əgər o hansı bir yəni çalışdıq olsa biz dəstək göstərməyə hazırıq və ümid edirəm ki, bütün hər olacaq, bir şey- inanıram olacaq. Bəli, Azərbaycan foto sənəti üçün, Azərbaycan fotoqrafiyası üçün edirik. Çox təşəkkür edirəm Rəşad, bu şərəfli yolda sizə uğurlar arzu edirik. Bir daha təbrik edirik. Ad gününüz mübarək. 100 yaşın yaradı. Çox sağ olun. Mən də qarşıdan gələn o 8 mart bayramı münasibətilə bütün qadınları təbrik edirəm. Eyni zamanda bizim özlərimiz arasında qadın fotoqraflar da var. Onları da hamısını təbrik edirik. Çox sağ olun, dəvətiniz üçün minnətdaram. Sağ olun. Səhər saatı bununla da yekunlaşır. Siz isə bizi dinləməkdə, eləcə də izləməkdə davam edin. Sağ olun, salamat qalın.